Salam, hörmətli izləyicilər, əziz dostlar. Kamillik vətəndaşların hüququ maarifləndirilməsi İctimai Birliyinin Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin yardımı ilə həyata keçirdiyi virtual məkanda etmə-mədəni sabitlik və təxribatların qarşısının alınması təşəbbüslərinə dəstək layihəsi çərçivəsində Multikultural Azərbaycan podkastının növbəti buraxılışına baxırsınız. Qonağımız Azərbaycan Yaşlılar Birliyinin multikultural məsələlər üzrə məsul şəxs, şairə Xatirə Fərəzlidir. Xoş gəlmisiniz Xatirə xanım. Təşəkkür edirəm, sağ olun. Elə ilk ondan başlayaq ki, Azərbaycan Yaşlılar Birliyi ölkəmizdə multikultural dəyərlərin təbliği istiqamətində nə kimi işlər həyata keçirir? Əslində, Niyaz müəllim, birinci sizi təqdir edirəm məhz bu layihə üçün. Çünki çox əhəmiyyətli işlər görürsünüz. Bir var, layihə ötəri, keçici bir layihə ola. Amma hər hansı bir efirmi, kinomu, kitabmı, belə layihələr qalıcı olur, əhəmiyyətli olur və çox gözəl bir mövzuya toxunmusunuz. Ümumiyyətlə, televiziyanız əhəmiyyətli, səmərəli bir fəaliyyət göstərir və təşəkkür edirəm mən də dəvət elədiyinizə görə. Multikulturalizm dünyada təzə termin kimi çatdırılsa da, işlənsə də, əslində Azərbaycanda əsrlər boyu kökümüzdən gələn formalaşmış bir dəyərdir. Azərbaycanda bu dəyər kimi formalaşıb və biz, məsələn, mən bu kitabı yazarkən biraz tədqiqat xarakterli axtarışlarım oldu və mən orada dastanlarda gördüm ki, 9-cu əsr, 10-cu əsr formalaşmış, yazılmış dastanlar, indi bizim dastanlarımız o dövrdə yazılıb və dildən dilə, ozanlar vasitəsilə, aşıqlar vasitəsilə, hansı ki o danışan, təbliğ eləyən, o zaman üçün indiki medianı əvəz eləyən insanların vasitəsilə nəsildən nəslə, əsrdən əsrə ötürülüb və mən gördüm ki, o dövrün yaradıcılığı, o dastanlarımızda nə qədər multikulturalizm ideyaları var, nə qədər sırf humanizm, tolerantlıq, multikulturalizm prinsipləri var oralarda, o dövr üçün. Və təsəvvür eləyin ki, biz necə tolerant xalqıq. Və bunu da, bu dəyərləri də, elə dəyərlər var ki, get-gedə aşılanır, sıradan çıxır, demək olar ki, məhv olub gedir. Amma bunu, məhz bu dəyəri saxlamaq, genişləndirmək, təbliğ eləmək, göstərmək, inkişaf elətdirmək üçün bizim dəyərli yazarlarımız, aşıqlarımızdan başlamış, xalq yaradıcılığından başlamış, üstəgəl klassiklərimiz və dəyərli yazarlarımız bu missiyanı həyata keçirdib. Və bir var, xalqın öz ruhunda olan, öz içindən gələn tolerantlıq, bir də var, hər hansı bir aydınlarımız, ziyalılarımız hansısa bir strategiya formalaşdırır, ona xidmət eləyir, onu inkişaf elətdirir. Bizdə bunun hər ikisi var. Və mən araşdırma zamanı gördüm ki, bizim klassiklərimiz, hansı ki, çox böyük hörmətlə, mən onları araşdıranda biraz, hətta belə biraz göz yaşları tökdüyüm anlar olub və bu adamların əksəriyyəti çox belə kasıb bir həyat tərzi keçirdiblər. Onlar ömürlərin, canların fəda eləyiblər. Millətin inkişafı naminə, millətin irəli getməsi, millətin beynəlmiləlçiliyi, o ruhu, o hansı ki o dəyərlərimizi qoruyub saxlamaq, genişləndirmək, inkişaf elətdirmək naminə, maarifçilik naminə nə qədər onlar ömürlərin fəda eləyiblər. Ədəbiyyatımızda daim bu ayrı seçkili olmadan insanların bir-birinə qarşı hörmət, qarşılıqlı hörmət, hər hansı bir milli məsələ üzrə fərq qoymadan
bizim Azərbaycanda fərq heç vaxt olmayıb, milliyyətinə görə insanlara fərq qoyulmayıb və bu çox təqdir olunması, təbliğ olunması, dünya ədəbiyyatına, dünya ictimaiyyətinə çatdırılası bir nümunədir, bir dəyərdir. Yanaşmanız maraqlıdır, amma mən bir şey bilmək istəyirdim. Yəqin ki, siz o auditoriyadasınız, o sahədəsiniz. Bizdə yazıçı və şairlər etnik və dini müxtəlifliyin cəmiyyətdə düzgün təbliği üçün daha nələr etməlidir? Məsələn, sizin gözəl bir kitab əsər qoymusunuz ortalığa. Özü 2 dildədir, Azərbaycan və ingilis dillərinin. Biz bu barədə biraz sonra geniş danışarıq. Ümumiyyətlə, sizin düşüncənizə görə, sizin qənaətinizə görə, müasir yazıçılar, bax, sizin təmsil olduğunuz o ədəbi mühit nə etməlidirlər ki, etnik və dini müxtəliflik cəmiyyətdə daha geniş təbliğ olunsun? Bəli. Əslində, bizdə heç bir fərq yoxdur. Fərqi yoxdur. Yəni hər hansı bir başqa azsaylı xalqın nümayəndəsidir, yoxsa yerli insanlarda fərqi yoxdur. Hətta seçmək olmur ki, kim kimdir. Bu problem yoxdur Azərbaycanda. Azərbaycan çox tolerant və bir-birinə qarşı hörmət, qarşılıqlı dostluq, qarşılıqlı ünsiyyətin çox gözəl formasında yaşayan bir ölkəyik. Amma bunları, bu olanımızı, bu dəyərimizi təbliğ eləmək, indiki məsələn yazarların üzərinə düşür bu olan dəyərimizi təbliğ eləyib dünya ictimaiyyətinə çatdırmaq. Ədəbi nümunələr vasitəsilə. Bəli, deməli, yaxşını göstərmək demək lazımdır. Və bu bizim sözsüz ki, mən Azərbaycanlıyam deyə demirəm, ümumi bir baxanda, nəzər salanda görürəm ki, Azərbaycanda doğrudan multikulturalizmin Azərbaycan modeli nümunə göstəriləsi bir modeldir, nümunə olunası bir modeldir və dünya ictimaiyyətinə yaxşı bir formada təbliğ olunası bir modeldir və bunun biz yazarların üzərinə düşür ki, bunu çatdırmaq, bunu təbliğ eləmək, bunu göstərmək ki, biz buyuq, biz belə millətik. Mənim bu kitabı yazmaq da elə məhz bu prizmadan yola çıxıb bunu yazmışam. Deməli, həm də ingilis dilində ona görə Azərbaycan və ingilis dilində gələcək üçün nəzərimdə var ki, təkcə Azərbaycanda yox, ingilis dilində olan variantı hər hansı bir ölkədə təqdimatın keçirtmək, yaymaq, onların hansı ki kitabxanasına mı, qurumlara paylamaq, çatdırmaq, internet platformasında yerləşdirmək, belə bir fikrim var. Hələ ki bunları bacarmışam, eləmişəm, amma mənə elə gəlir ki, bilmirəm, necə yaxşı bir iş görmüşəm. Təbii ki, hər bir yazılan əsərin müsbət məziyyətləri həm Azərbaycan oxucusuna, xüsusən də sizin ingilis dilində tərcümə nüsxəsi Azərbaycan modelini tərcümə eləyiblər. Mən Azərbaycan dilində yazmışam. Təbii ki, indi söhbət tərcümədən gedir. Bu modelin xarici auditoriyaya çatdırılması nöqteyi nəzərindən hesab edirəm ki, unikal nümunədir. Bax, informasiya müharibəsi gedir dünyada. Baxmayaraq ki, ətrafımızda təkcə informasiya müharibəsi yox, həm də raket, tank, nə bilim, güllə müharibəsi də gedir. Bizim anlayacağımız real müharibədən söhbət gedir. Amma bunun tərkibində eyni zamanda biz informasiya müharibəsinin gücləndiyi bir dövrdə ədəbiyyat və bədii söz, bu informasiya müharibəsindəki, onun tərkibindəki dezinformasiyaya qarşı, məsələn, elə deyək ki, ölkələrdə yaşayan xalqlara qarşı olan dezinformasiyaya qarşı mən düşünürəm ki, mübarizədə öndə olmalıdırlar. Çünki ədəbi nümunələr bütün evlərə girib çıxır, ədəbi nümunələr bütün platformalarda diqqətə alınır, ədəbi nümunələr hamının oxuduğu nümunələrdir. Riyaziyyatı oxumasa da mütləq hər hansı bir insan ədəbi nümunəyə baxır, oxuyur və bizdə olanları bu nümunələr vasitəsilə həm yerli ictimaiyyətə təqdim eləməliyik, həm xarici auditoriyalara təqdim eləməliyik. Bax, necə ki, sizin multikulturalizm nəzəriyyəsi beynəlxalq
təcrübə və Azərbaycan modelini həm Azərbaycan, həm də ingilis dillərində çap etməyinizi nümunə kimi göstərə bilərəm. Və bu nümunələrdə Azərbaycandakı multikultural ənənələrin təbliği təkcə indi Xatirə Fərəzlinin vasitəsilə deyil, digər şairə, yazıçı, ədəbiyyatla məşğul olan dostlarımızın və yaxud da ki, vətəndaşlarımızın prioritet mövzusu olmalıdır. Yəni, bu istiqamətdə fəaliyyət göstərmək istəyən və yaxud da fəaliyyət göstərən həmkarlarınıza nə demək istəyərdiniz? Siz dediyiniz məhz informasiya cəbhəsində o elə həm də ona xidmət eləyir. Çünki Azərbaycanda olan əsərlərdə multikulturalizm ideyası, tolerantlıq, insanların xasiyyəti, yazı nədir? Yazı tarixdir. Hər hansı, hətta şeir tarixdir. Nəinki publisist yazı, nəinki nəsr, nəinki roman. Və bunları xarici dilə tərcümə eləyib, xaricdə yaymaq həm də bizim elə olanımızı göstərməkdir. Bizə artıq heç bir şeyi şişirtmək lazım deyil. Biz əlavə nəsə rəng qatmaq lazım deyil. Bizim olanımız elə dünyaya nümunə olacaq bir yerdədir, qaydadadır. Və biz olanımızı xaricdə beynəlxalq ictimaiyyətə çatdırmalıyıq. Bu özü elə böyük bir xidmət olar. Gənclərimiz indi onlayn platformada, məsələn, ingilis dilini daha yaxşı bilən, rus dili o qədər də əsasən ingilis dilidir. Və gənclərimiz var. Bunları biraz yönləndirmək lazımdır. Biz əslində çalışırıq belə bir şeylər daha çox yönəlsinlər o sahəyə, o istiqamətə. Amma hər halda bunlar hamısı bir ideyaya xidmət eləyir ki, Azərbaycan dünyada tanınsın və Azərbaycanın olanı, Azərbaycanda olan etnomüxtəliflik və bir-birinə qarşı hörmət, qarşılıqlı hörmət, tolerantlıq nümunəsi dünyada tanınsın. Bax, sosial platformadan danışdıq. Virtual məkanda yayılan nifrət nitqləri olur bəzən və təxribat xarakterli paylaşımlar olur. Bunların qarşısının alınmasında yaradıcı ziyalılarımızın fəallığı nə dərəcədədir? Məsələn, siz bir şairə kimi, multikulturalizm məsələlərinə məsul şəxs kimi, təbii ki, siz də hər hansı bir sosial platformanın üzvlərindən siz çalışırsınız. Bax, bu kimi paylaşımları görəndə, xüsusən də deyək ki, multikulturalizm sahəsində yazan bir yazar kimi nə düşünürsünüz və necə hesab edirsiniz ki, yaradıcı ziyalılar bu kimi təxribatlara qarşı səfərbər olsunlar? Bəli. Sözsüz ki, Azərbaycan hamımızın bildiyi kimi hər tərəfdən düşmən əhatəsindədir və çalışırlar ki, hər hansı bir xırda bir şeydən yapışıb nələrsə eləsinlər insanlarımıza, gənclərimizə, beyinlərin yusunlar və ziyanlı fikirlər yeritsinlər beyninə. Sözsüz ki, bu bəzən baş tutur, bəzən alınmır. Çünki Azərbaycanda şəffaf, çox saf bir mühit var. Amma mən də varam sözsüz sosial şəbəkədə. Biraz sosial şəbəkə belədir ki, hər cür insanlar var orada. Bir var, sırf ziyalılar olan bir mühit, ziyalıların paylaşımı, ziyalıların fikirləri, əsərləri ortaya qoyulub müzakirə olunmaq. Bir də var ki, qapı açıqdır. Məsələn, mən Facebook sosial şəbəkəsində varam və orada sözsüz ki, mənim dostluğumda olan insanlar hamısı ziyalı insanlardılar. Mənə çox təsadüfən rast gəlir, amma çalışıram ki, biraz məlumatlı olum. Və bəzən görürsən ki, heç dəxli olmayan adamlar biraz belə tanınmaq xatirinə, mən də varam burada, məni də bir adımı çəksinlər, görsünlər ki, mən də burada belə bir adam var deyə nəsə bir paylaşım eləyir. Və biraz da o tamam bilmirəm, yeridirmi, deyimmi? Buyurun, buyurun. Çox belə son vaxtlar çox geniş yayılıb ki, hər hansı bir insan tanınmaq üçün
populyar olmaq üçün, bilmirəm, o populyar sözü biraz mənim xoşum gəlməyən sözdür. Onun üçün çalışır hətta ziyalı adamların içində də görmüşəm mən onu, vəzifəli insanların içində də görmüşəm, burada ad çəkməyəcəm. Amma mən belə rast gələndə məhtəl qalıram, deyirəm, bu nəyə görə belə eləyir ki, bunun adı hallansın, bu biraz insanlar bunu müzakirə eləsinlər, hərə biri müdafiə eləsin, biri əksinə danışsın və bu müzakirədə getsin, bunun adı getsin sosial şəbəkədə. Və onu insanlar da bilmir, o da fikir yazır, o da fikir yazır və bu daha çox hallanır, daha çox gedir internetdə. Belə düşünürsən ki, bu və müzakirələr qızışır. Daha çox qızışır və o adam da məhz o prizmadan yanaşıb yazıb o statusu, yazıb o paylaşımı ki, məni tanısınlar. Hamı məndən danışsın. Deyir, o tənqid də bir şeydir də, nədir? Reklamdır. Bəli. Və elə şeylər də var. Sözsüz ki, ziyalılar öz fəaliyyətləri ilə, öz yazıları ilə, ortaya qoyduğu əsərlərlə, hətta elə olsun sosial şəbəkədə də aktiv olmalıdırlar, mümkün qədər. Biraz sosial şəbəkə yayındırır yaradıcılıqdan. Çalışırıq ki, çox o qədər də sosial şəbəkəyə daha çox aid olmayasın. Bəli, bəli. Amma məsələn bizim ziyalılarımız var. Çox aktivdirlər və çox gözəl də təbliğat aparırlar. Hər hansı bir nüansa müdaxilə eləyirlər və o çox gözəl bir şeydir, yaxşı bir şeydir. Multikulturalizm nəzəriyyə, beynəlxalq təcrübə və Azərbaycan modeli. Biz həm oxucu kimi, həm də ki, deyək ki, Azərbaycanda yaşayan multikultural subyektlərin, milli azlıqların, etnik azlıqların, azsaylı xalqların nümunələri üçün bu kitabda nələr var? Burada deməli, əslində nəzəriyyə, burada multikulturalizmin bir termin kimi ortaya atılmasından başlamış. Mənası, harda yaranıb və nəyə xidmət eləyir, hansı ölkədə multikulturalizm nə dərəcədə təbliğ olunur, hansı səviyyədədir, bunların hamısını çalışmışam burada verim. Mən elə gəlir nail olmuşam. Və bir də beynəlxalq təcrübə, onu da beynəlxalq aləmdə, ölkələrdə başqa-başqa ölkələri ayrı-ayrı vermişəm orada. Və Azərbaycan modeli, ən geniş yer verdiyim Azərbaycan modelidir. Deməli, burada bir belə yaddaş üçün önə çıxartmışam, kimlərdən yazmışam, kitabı vərəqləməyim deyənə. Atalar sözündən başlamış. Bizdə, məsələn, atalar sözü var, el gücü, sel gücü, tək əldən səs çıxmaz. Sonra hərə bir sap versə kasıbın köynəyi olar. Bu elə multikulturalizm elementləridir. Sonra dastanlarımız orada deməli şifahi xalq ədəbiyyatından, Kitab-ı Dədə Qorquddan başlamış, Koroğlu, sonra bayatılarımızda, mənim yadımdadır nənəmin dilində o bayatını, mənim nənəm çox belə sinə dəftər qadın idi və bayatılar həmişə el məclislərində bayatılar deyirdi. Yəni o vaxt yox idi belə Mərsiyə xan kimi kimisə çağırasan məclisdə. Qadınlar, mən cənub zonasındanam, yardımdanam və otururdular cərgə ilə hər hansı bir yas məclisində və bir bayatı deyirdilər. Sonra hamı bir yerdə onu nəqarət kimi səs verirdilər, onun səsinə səs verirdilər. Və orada mənim yadımdadır ki, deyir, el gəlsin, elə dəysin. Dəysin orada toxunmaq deyil, yoxlamaq kimi. Meh əssin, telə dəysin. Tək əldən nə səs çıxar, əl gərək ələ dəysin. Görün nə boyda söz. Sonra deyir, qərib ölüb götürün, dar küçədən ötürün. Onun ölüm xəbərin öz elinə yetirin. Əslində bir qəribə diqqət, bir qəribə yanğı, dar küçədən ötürün. Yəni o yazıqdır, belə qəribdir.
deyir, onun ölüm xəbərini öz elinə yetirin. Qəribə olan hörmət, qəribə olan diqqət, qayğı, bizim bayatılarımızda formalaşıb, bu yer alıb. Oradan görünür ki, bu görünən zamandan bəri Azərbaycanda, yəni yeni deyil multikultural tolerantlıq ənənəsi. Azərbaycanda nəsildən nəslə formalaşmış, gəlmiş dəyərlərimizdir multikulturalizm. Sonra klassik ədəbiyyatdan Məhsəti Gəncəvi, Xəqani Şirvani, Nizami Gəncəvi, Məhəmməd Füzuli, Leyli Məcnun, Rind Zahid, sonra Mirzə Kazım bəy öz həyatı ilə multikulturalizm nümunəsi olub bu adam. Bilirsiniz də, xristianlığı qəbul eləyib, xidmət eləyib. Bu insanlar, bilirsiniz, insanların maariflənməsinə, beynəlmiləlçiliyə, bunlar nə qədər inkişafa, canların qoyublar, bunlar millətin maarifləndirilməsi yönündə, yolunda. Sonra, deməli, İsmail bəy Qutqaşınlı, Rəşid bəy Səadət xanım nümunədir, multikulturalizm nümunəsi. Sonra Mirzə Fətəli Axundzadə, Mirzə Ələkbər Sabir, Hürriyyət və fərqli mədəniyyət təbliğ eləyib həmişə. Sonra Əli bəy Hüseynzadə, türkçülük, İslamçılıq, Avropalaşma ideyalarının təmsilçisi. Sonra Əhməd bəy Ağaoğlu, Üç mədəniyyət əsəri. Siz görürsünüz orada necə Şərq, İslam və Qərb mədəniyyəti. Bəli. Cəlil Məmməd Quluzadə, Abbas Qulu Ağa Bakıxanov, Nəcəf bəy Vəzirov, Əbdürrəhim bəy Haqverdiyev. Çalışmışam ki, bu insanlara bir vəfa borcudur. Onların elədiklərin, onların bu xalq üçün nələr eləyiblər bunlar, bunları sadalamaq, bunları təzədən bir sözsüz ki, bunlar Azərbaycan tarixində yerin tutmuş, layiqli yerin tutmuş klassiklərimizdir, dəyərlərimizdir. Amma dönə-dönə bunlara müraciət eləmək, demək, gənc nəslə təbliğ eləmək, hər hansı bir gənc bunu oxuyanda təkrar gedib oxuyacaq, düşünəcək ki, görüm hələ bir başqa tanıyacaq bu klassiklərimizi. Sonra 19-20-ci əsr ədəbiyyatı, Cəfər Cabbarlı, Qurban Səid, sonra hamımıza məlumdur Əli və Nino. Əli və Nino, mən sizə tamaşaçılara da bir daha xatırladım ki, Qurban Səidin Əli və Nino əsəri bir neçə dildə, yerli xalqlarımızın dilində tərcümə olunub, Talış dilində, Kürd dilində, Tat dilində və ilaxır və s. Və bu işi də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi tərəfindən aparılıb. Və düşünürəm ki, bu klassiklərin əsərlərində multikultural ənənələr, multikultural nümunələri siz bu kitabınızda verirsiniz. Bəli. Mən orada elə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin gördüyü işlərdən də yazmışam. Sözsüz ki, bunlar bizim prezidentimiz deməli Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təsisi yaradandan bu sahəyə diqqətin, qayğının bariz nümunəsidir. Bu multikulturalizm mərkəzinin yaranması və çox işlər də görürlər, yaxşı işlər görürlər. Mən onu vermişəm orada, sadalamışam hamısını. Sonra Mirzəlal Paşayev əsərlərində nə qədər multikulturalizm ideyaları var. Sonra Rəsul Rızanın Azadlıq heykəli, sonra Səməd Vurğun Zəncirinin arzuları, Nigar Rəfibəyli, Qara ilə Ağın məhəbbəti Sena sahilində deyir, mən gördüm, deyir, Qara ilə Ağın çox bir neçə şeiri var, məhz multikulturalizm ideyalarına xidmət eləyən. Şirməmməd Hüseynov, Cümhuriyyət dövründən deyir ki, deyir, parlamentdə hər bir millətin, hər bir xalqın nümayəndələri var idi. Cümhuriyyət dövrünün parlamentindən söhbət. Bəli. Böyüyağı Qasımzadə, Şota, Ukrayna qızına yazıb, sonra Şota Rustaveliyə aid şeirlər yazıb. O həm də deməli Ukrayna cəbhələrində vuruşub, müharibə dövründə cəbhə yoldaşları olub müxtəlif xalqların nümayəndələri və bu adam da şairdir, gözəl sənətkardır, müxtəlif şeirlər yazıb. Xeyli, mən həm də bir Belarusiyada bir almanaq çap elədilər.
deməli 41-45 müharibəsində, 2-ci Dünya müharibəsində o mövzuda yazılan şeirlərin rus dilində, sözsüz ki, Belarusiyada kitab çap olundu və Belarusiyada ümumi bir MDB dövlətlərinin dili, ortaq dili rus dili olduğuna görə rus dilində olan şeirlər həm də müharibəyə həsr olunmuş şeirlər. Və mən ora bizim 4 müəllifin şeirin vermişdim. Böyükağa Qasımzadənin də orada şeirin vermişəm. Deməli, Sabir Rüstəmxanlıdır, Süleyman Rüstəmdir, Əhməd Cəmildir, sonra Nurəngiz Günün bir poeması var, müharibəyə aid və Böyükağa Qasımzadə. Deyəsən çox oldu, 4-dən çox oldu. Deməli, sonra Əzizə Cəfərzadə. İnanın, mən Əzizə Cəfərzadənin yaradıcılığını tədqiq eləyəndə gördüm ki, bu adam multikulturalizmə necə xidmət eləyib. Nə qədər əsərləri var Əzizə Cəfərzadənin multikulturalizmdən bəhs eləyən, təbliğ eləyən. Sonra Anar Ağqoç Qaraqoç, Sabir Rüstəmxanlının Göy Tanrı. Ora bir də insan şeiri var fəlsəfi mövzuda. Sonra Elçin Mahmud və Məryəm. Çingiz Abdullayev, Müəmmalı qətil. Çingiz müəllim elə özü multikultural rus dilində yazır və üstəgəl müəmmalı qətildən mən burada bəhs eləmişəm. O dövrün bilirsiniz də BMT-də baş vermiş, BMT ofisində baş vermiş cinayətdən, onu deməli o əsərdən qidalanıb o cinayətin üstü açılır. Mən başa düşdüm ki, sizin nümunələr, ədəbi nümunələri çoxdur, amma mən düşünürəm ki, bu ədəbi nümunələrdə Azərbaycanda yaşayan hər bir azsaylı xalq, milli azlıq, etnik nümunə, etnik xalq öz nümunəsini götürə bilər. Tutaq ki, siz Ukraynalılardan bəhs elədiniz və digərlərindən bəhs elədiniz. Həm klassik, həm müasir dövr yazıçı və şairlərimizin əsərlərində bu nümunələri tutaq ki, hər hansı bir avar özünə ayrı nümunə axtarıb tapa bilər. İngiloy hər hansı bir nümunə axtarıb tapa bilər. Tatı, xınalığı, qırızı, eləmi? Burada multikulturalizm nəzəriyyə, beynəlxalq təcrübə, Azərbaycan modeli. Bu ümumi bir baxışdır, monoqrafiyadır. Amma siz dediyiniz kimi məhz bu gələcək var, elə yazılar var, tədqiqat işləri, məsələn, azsaylı xalqların mədəniyyətindən nümunələr. Mən bir neçə kitab görmüşəm, amma daha belə geniş formada, o mənim nəzərimdədir. Xalqların elə İradə Məlikovanın bəli, var elə bir neçə kitablar yazıb və mən İradə xanımdan elə öz aramızda bir söhbətimiz oldu ki, elə bir şey layihə qoyaq ortalığa ki, ikimiz birgə nəsə bir iş görək və daha geniş təbliğ olunmaq üçün elə bir şey nəzərimdə var mənim. Amma bura ümumi bir baxışdır. Burada məsələn Azərbaycanda yaşayan azsaylı xalqların bütün demək olar ki, nəzəri formada var burada məlumatlar. Mən onu demək istəyirdim ki, deyək ki, siz onlarla yazıçı və şairin adını çəkdiniz. Deyək ki, Ukrayna ilə bağlı və yaxud da ki, Belarusla bağlı və yaxud da ki, müharibə dövründə bizim yazıçımızın orada olan digər əsgərlərlə bağlı şeirləri filanları. Ona görə bu nöqteyi nəzərindən dedim ki, kitabda biz hər bir xalq özünə aid hardasa bir nümunə tapa bilər. Tutaq ki, Nigar xanımın şeirindən bir nümunə tapa bilər və yaxud da ki, digər yazıçılarımızın, Anarın Ağqoç Qaraqoçundan bir nümunə tapa bilər, Sabir Rüstəmxanlının Göy Tanrısından bir nümunə tapa bilər və bu nöqteyi nəzərdən dedim. Əslində, hər hansı bir yazıda o qədər bu xalqın böyüklüyümü deyim, xalqda formalaşmış tolerant ənənəmi deyim, hər hansı bir yazıda multikultural nəsə tapmaq olur. Və bu belə ideologiya kimi də yox. Bu insanın öz içindən gəlir, canından gəlir. Sanki ədəbiyyatımızda da bu bir vərdiş halına çevrilir. Bəli, bu artıq hopub
Bu bizim duyğularımıza hopub, bizim ruhumuza hopub. Biz hər hansı bir şeiri yazanda heç düşünmədən, hər hansı bir şeirimizi, hər hansı bir əsərimizi vərəqləyəndə orada mütləq bir multikultural hansısa bir ştrix, hansısa bir nümunə tapa bilirik. Nümunə tapmaq olur. Mənim yadımdadır, deməli Azərbaycan Avropa Şurasına təzə qəbul olunmuşdu. Mən onda parlament müxbiri idim. Təxminən bir 20 il əvvəlin söhbətidir. Milli Məclisdə, parlamentdə Avropa Şurasının nümayəndə heyəti ilə bir görüş keçirilirdi. Onlar tələb edirlər ki, Azərbaycanda milli azlıqlarla bağlı qanun qəbul olunsun. Səhv eləmirəmsə, İnsan Hüquqları Komitəsində bu məsələ müzakirə olunurdu. Yadımdadır ki, həmin komitənin də sədri Sirus Təbrizli idi, rəhmətlik. Və Sirus Təbrizli nümayəndə, Avropa Şurası nümayəndə heyətinə dedi ki, bax bu komitənin üzvlərinin 12-11 üzvündən 8-i Azərbaycanda yaşayan milli azlıqların nümayəndəsidir. Bunlar özləri öz fikirlərini desinlər ki, Azərbaycanda belə bir qanuna ehtiyacı var ya yox. Yəni, təbii ki, o deputatların hər biri çıxış elədi, deyək ki, Çağatay Rəcəbli çıxış elədi, sonra ləzgiləri təmsil edən Asiya Manafova çıxış elədi. Mən 20 il əvvəl olan söhbətdə çox az, zəif xatırlayıram. Sirus Təbrizlinin özü çıxış elədi və digərləri çıxış edirlər və dedilər ki, bizdə bu cür ayrı-seçkilik qoyulmur da ki, bu milli azlıqdır, bu milli azlıq deyil. Bax, indi sizin dediyiniz məsələyə mən söhbətimi gətirmək istəyirəm ki, hər hansı bir yazıcı və şair düşünmədən o nümunələri əsərlərində qoyur ki, hədəfləmdir ki, mən bunu yazım ləzgiyə görə, mən bunu yazım talışa görə, mən bunu yazım avara görə. O nöqteyi nəzərdən sözün əsl mənasında multikulturalizmin Azərbaycan modeli şair və yazıçılarımızın da əsərlərində geniş əks olunur. Bizim tarixi köklərimizdən gəlir. Bu bizim bir dəyərimizdir. Artıq bizdə formalaşıb, amma məhz dövlət siyasətinə gətirən ümummilli liderimiz Heydər Əliyev 1995-ci ildə qərar səhv eləməsəm qəbul eləyib. Mən orada kitabda vermişəm, ola bilər ili səhv deyim, konstitusiyası alıb. Multikulturalizm barədə konstitusiyada var. Sonra prezidentimiz, cənab prezident multikulturalizm mərkəzini yaradıb, multikulturalizm ili elan elədi və sözsüz ki, Azərbaycanda həm də dövlət səviyyəsində böyük qayğı var, böyük diqqət var. Dövlət siyasətində multikulturalizm xüsusi yer tutur. Bəli, Azərbaycan Prezident İlham Əliyev də çıxışlarında multikulturalizmlə bağlı keçirilən beynəlxalq forumlarda, xüsusən də Bakı forumlarında multikulturalizmin Azərbaycanda Azərbaycan siyasətinin daxili, xarici siyasətinin fərq eləmə bir tərkib hissəsi olduğunu bəyan edir. Və sizin də qeyd elədiyiniz kimi 2016-cı ilin avqustunda multikulturalizm ilinin elan olunması ilə bağlı prezidentin sərəncamı oldu və həmin il çərçivəsində kifayət qədər tədbirlər keçirildi. Ümid edirəm ki, biz söhbətimizi tamamlaya bilərik və həm sizin kitabdan, həm yazıçı və şairlərimizin əsərlərindəki ədəbi nümunələri geniş müzakirə elədik və bu müzakirədən Azərbaycanda yaşayan istənilən multikultural subyektin nümayəndələri də faydalana bilər və eyni zamanda biz ümid eləyək ki, bundan sonraki bizim ədəbi nümunələrdə də bu ənənələr, xüsusən də multikulturalizm və tolerantlıq ənənələri geniş əks olunacaq. Sizin də qeyd elədiyiniz kimi, mənim də xatırlatdığım kimi bu bir vərdişdir, bu bir irsdir, bu bir sifariş deyil və gələcəkdə biz bu nümunələrlə tez-tez qarşılaşacağıq. Qoruyub saxlamalıyıq. Olanımızı təbliğ olunası dəyərlərimizi inkişaf etdirmək, qoruyub saxlamaq, aşılanmağa qoymamaq və həm də təbliğ eləmək, həm də dünya ictimaiyyətinə çatdırmaq, bizi istəməyənlər, bizim əleyhimizə nələrsə yaratmaq istəyən, nələrsə eləmək istəyən insanlara, xalqlara, dövlətlərə göstərmək ki, biz buyuq, biz beləyik. Və həm də bizim layihənin adından da göründüyü kimi, bu kimi nümunələr çoxaldıqca virtual məkanda etnosabitlik, dezinformasiya qarşı mübarizə tədbirləri daha da güclənəcək. Çünki var olanı təbliğ etmək, müasir informasiya, kommunikasiya texnologiyalarının daha sürətlə inkişaf elədiyi bir dövrdə vacibdir. Vacib olduğu qədər mütləqdir. Məsələn, elə siz bu əsərinizi
indiyə qədər artıq sosial şəbəkələrdə yerləşdirilməliydiniz, internet resurslarında yerləşdirilməlisiniz ki, faydalanmaq istəyənlər faydalansın. Çox sağ olun bir daha. Təşəkkür edirəm Niyazi müəllim. Əziz dostlar, daha bir multikultural Azərbaycan podkastının sonuna gəldik. Podkast Kamillik Vətəndaşlarının Hüquqi Maarifləndirilməsi İctimai Birliyinin Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə həyata keçirdiyi virtual məkanda etno-mədəni sabitlik və təxribatların qarşısının alınması təşəbbüslərinə dəstək layihəsi çərçivəsində baş tutdu. Qonağımız Azərbaycan Yazıçılar Birliyində multikultural məsələlər üzrə məsul şəxs şairə Xatirə xanım Fərəzli idi. Çox sağ olun, sağlıqla qalın.